cümə axşamı BMT-nin baş assambleyasında çıxış edən İvanov deyib ki, o sentyabrın 30-unda səs verməyəcək və vətəndaşlarını da onun kimi səs verməməyə çağırır. Makedoniyalılar qonşu Yunanıstanla 10 illərdir davam edən mübahisəyə son qoymaq və ölkənin NATO və Avropa İttifaqına daxil olmağına yol açmaq üçün ölkənin adını Şimali Makedoniya dəyişməklə bağlı referendumda iştirak edəcək. Afina Makedoniya adının şimal əyalətinə aid olduğunu təkid edir və bildirir ki, bu addan istifadə Skopje'nin Yunanistan əyalətinə iddiasını əks etdirir.